ümumiyyətlə həssas insansınız mı? Yəni bu maqnit qasırğa sizə necə təsir edir? Elə oradan çıxan kimi yapışır mənim yaxamı. Necə olur? Başım gicəllənir, ürəyim sıxılır. Özümü pis hiss edirəm, yaxşı hiss edirəm. Ürək ağrısı verir, baş əyrənməsi verir, reflonması verir. Bir də görürsən ki, gözlərimdə su gəlir, burnumda su gəlir. Əgər sadalananlar sizin də səhhətinizdə baş verirsə, onda ayın 21-də ehtiyatlı olun. 21-i axşamdan atmosfer təzyiqinin təzadlı tərəddüdləri, yəni arabir gücünün cənub-qərb küləyinin 22-sində axşam arabir gücünün şimal-qərb küləyi əvəz olması əksər meteosas insanlar üçün əlverişsiz hava şəraiti kimi qiymətləndirilə bilər. Hidrometeorologların dediyinə görə son bir neçə gün heç də meteosas insanlar üçün əlverişli olmayacaq. Buna səbəb isə son 3 əsrin görünməmiş güclü maqnit qasırğasıdır. Hava dəyişikliyinə qarşı həssas olan insanlar isə səhhətlərində bir çox problemlər yarana bilər. Maqnit qasırğaları zamanı xroniki xəstəliklərdən əziyyət çəkənlərin vəziyyəti daha da kəskinləşir. Təzyiqi olan xəstələrə təzyiqin artılmasında biraz da müşahidə oluna bilər. Bu günlərdə şəkərli xəstələrə, revmatik xəstələrə, asmalı xəstələrə xüsusilə ehtiyatlı olmaq gərəkir. Bu günlərdə təzyiqli xəstələr bu günlərdə mütləq dərmanlarını içməlidirlər, təzyiqi ölçməlidirlər, nəzarət etməlidirlər. Gün ərzində bir neçə dəfə, 3 dəfə ölçülməsi daha yaxşı olardı və bu günlərdə hətta bayıra çıxmamaq məsləhət görür. Mümkündürsə işə getməsinlər. Maqnit qasırğasını daha yüngül formada keçirmək üçün insanlar daha çox dincəlməli, maye qəbul etməli və vitaminlərlə zəngin meyvə tərəvəz yeməlidirlər. Mütəxəssislər bəzən maqnit qasırğasından qorunmaq üçün daha ciddi addımlar atmağı vacib sayır. Dağ rayonlarında yaşayanlarda bu maqnit qasırğası daha çox hiss olunacaqdır və xüsusən hipertonik krizlər hətta yarana bilər. Bu zaman ya həkimə müraciət etsinlər, onlar dərmanların dozasını dəyişsinlər, artırsınlar və yaxud da ki, dağ rayonlarından aşağıya doğru bir neçə günlükdə olsa yerlərini dəyişmə məsləhət görülür.